Əməkdar artist Elizbar Osmanova marşı vurub. Yeni Yavaz Qonqaynarı və istinadən xəbər verir ki, hadisə Nəsimi rayonu ərazisində Bakı Dövlət Sirkinin yaxınlığında baş verib. Bir sayılı kliniki tibbi mərkəzə aparılan Elizbar Osmanovun vəziyyəti ağır olub. Xəstəxanadan verilən məlumata görə, əməkdar artist cərrahi əməliyyata alınıb. Əməliyyat bitib, xəstənin vəziyyəti ağırdır. Elizbar Osmanovu vuran bu markalı maşının sürücüsü polis tərəfindən dindirilir. Qeyd edək ki, Elizbar Osmanova prezidentin sərəncamı ilə bu il əməkdar artist fəxri adı verilib. Bakıda və Abşeron yarımadasında oktyabrın 27-sində hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənir. Milli Hidrometeorologiya Xidmətindən Oxu 24 kama verilən məlumata əsasən gecə yarımadanın bəzi yerlərində yağış yağacağı ehtimalı var. Şimal-qərb küləyi gündüz cənub-qərb küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 7-9 dərəcə isti, gündüz 12-14 dərəcə isti olacaq. Bakıda gecə 7-9 dərəcə isti, gündüz 12-14 dərəcə isti olacaq. Azərbaycanın rayonlarında əsasən yağmursuz hava müşahidə olunacaq. Lakin gecə və səhər Lənkəran-Astara zonasında çiskinli olacağı ehtimalı var. Ayrı-ayrı yerlərdə duman. Şərq küləyi əsəcək. Havanın temperaturu gecə 4-8 dərəcə isti, gündüz 10-15 dərəcə isti. Dağlarda gecə 0-5 dərəcə şaxta, gündüz 0-5 dərəcə isti olacaq.